Çanakkale dövüşü. Şehit olanlar sayısız hesapsızdır. Demeli, üç çadır kurulub. Üç çadır kurulub. Bir çadırda yaralılar getirilir, o çadırın karşısında bir masa koyulubdur. Növbətçi həkim dayanıb orada. Hər həkim de dayanmaq istəmirmiş, ona görə cədvənlə növbəyə salırlar. Deməli, getirilir yaralı, yaralıya həkim baxır, qərar çıxardır. Ya arxadakı çadıra, yəni əməliyyat olunan çadıra, soldakı çadıra, yəni ki ölümünü gözləyənlərin çadırına. Artıq onlara həmin şəraitdə tibbi müdaxilə eləmək artıq çətindir. Onlar bir neçə dəqiqəyə artıq şəhadətə qovuşası əskərlərdir. Bir də əməliyyatdan sonra o yaralılar ki sağalmağa gedir, o çadırdır. Deməli, Tariq Nüsrət adlı bir həkim növbədə olan zaman bir əskəri də gətirirlər, yarasına baxır. Deyir, həkimlər heç bir əskərin gözünün içinə baxmırdılar. Çünki əziyyət idi, gözünün içinə baxanda o əskər ondan şəfa gözləyir, ondan müalicə gözləyir. Deyir, o qədər də morfi azdı ki, ağrı kəsici o qədər azdı ki, onun dərdindən o hansı əskər ki, hansı yaralı ki, müalicə olunmaq şansı var, morfin ona vururlar. Hansı ki 10-15 dəqiqə ömrü qalıb ona morfin vururlar ki, çatışmır, sonra yaralılar əməliyyat eləmək çətin olar, mümkün olmaz. Tariq Nüsrət o qarşısına gətirilən əskəri müayinə eləyir, başından sol çadırı işarə edir, yəni ölümünü gözləyənlərin çadırına. Bu anda əskərdən bir səs gəlir. Ata. Tariq Nüsrət baxır ki, öz oğludur. Qərar verməlidir. Morfi çatışmır. Oğlun isə ömrünün axır dəqiqələridir. Onu daşıyan sanitarlara bir daha işarə edir ki, sol çadıra, ölümünü gözləyənlərin çadıra. Ona farırlar bir neçə dəqiqə sonra, tibbatçı gəlir, deyir ki, doktor, oğlunuz şəhid oldu. Gedir, dizini qoyur yerə, oğlunla başına alır qucağına, deyir, oğlum, bağışla, mən başqasının haqqını sənə verə bilməzdim. Bax, hünər sahibi belə insanlardır. Övladı bilir ki, onsuz da 5-6 dəqiqəyə şəhadətə qovuşacaq, ona başqasının haqqını vurdurmur. O morfin ona vurdurmur ki, əzabsız ölsün. Yox, yenə də şeyləmir, icazə vermir. Bu, həmin o həkimin şəkildir. İndi Türkiyədə böyük bir xəstəxana bu doktor Nüsrətin, Tariq Nüsrətin adlandır. Böyük bir xəstəxana. Bu, orada həkimlər üçün bir nümunədir. Bütün həkimlər onun həyatının, bax, bu anlarını öyrənirlər. Öyrənirlər və bunu özləri üçün bir, o öz işlərində bir amal kimi qəbul edirlər. Hünər sahibləri belələrdir. Bir alim olub, Musa adında İslam alimi olubdu, onun Musa Əfəndi. Onun kitabında, onun xatirələrində belə bir yazı var. Bizim qonşumuzda bir Yahudi ailəsi var idi, İslamı qəbul eləmişdilər. Və İslamı o qədər gözəl yaşayırdılar ki, müsəlmanlar onlara həsəd aparırdı. O qədər dəqiq əməl eləyirdilər Allahın buyruqlarına, əmrlərinə, şəriyyəti, qanunlarına. O qədər dəqiq əməl eləyirdilər ki, belə nümunəvi bir müsəlman idilər. Axır deyil, bir gün özümü saxlaya bilmədim. O Yahudidən soruşdum ki, necə olur ki, Yahudi olursan, İslamı sonradan qəbul edirsən, ancaq İslamı bu qədər gözəl yaşayırsan. Deyil, o mənə dedi ki, biz əvvəl Acıbadan vilayətində yaşayırdıq. Orada bizim bir qoşumuz var idi, Molla Rəvi. Deyir, hamı orada əkinçiliyinə məşğuldur. Tək Molla Rəvi bir 10 dənə inək saxlayırdı, olanın südünü satırdı, onunla dolanırdı. Deyir, bir gün axşam oturmuşduq evdə, Molla Rəvi gəldi, əlində bir kuzə süd, qoydu masanın üstünə, dedi, bu sizə çatacaq. Dedi, Molla Rəvi, sən nə isə səhv salırsan, biz süd sifariş verməmişik. Dedi, bilirəm, ancaq bu gün mənim inəklərimdən biri çəpərdən keçdi, sizin həyətinizdə otdadı. Mən onun südünü sağıb sizə gətirmişəm. Dedim ki, Molla Rəbi, sən onun fikrini eləmə, mən oranı əkib becərmirəm. Allahdan yağışdı yağıb, otdu göyəriyib, heyvandı da bilmir, keçib indi otduyum, sən də fəhəm ki, ev yoxdur, sən südü götürək, dedi, yox.
nə qədər ki sizin həyatın otu bizim iləyin bədənindən təmizlənməyib, mən sizə hər axşam sil gətirəcəm. Deyir, beləcə Molla Rəvi bizə bir həftə hər axşam bir küzə sil gətirdi. Mən deyir, oturdum, fikirləşdim ki, ilahi, bu necə bir dindir ki, insanlar halallığa, insanlar o pakilığa, insanlar doğruya, düzgünlüyə, ədalətə bu qədər diqqət yetirirlər. Molla Rəvin deyir, bu hərəkəti bizi ailəlikcə İslamı qəbul eləməyə vadar elədi. Bax, bir nəfərin doğru düzgün davranışı, Allahın buyruqlarına doğru düzgün əməl eləməsi bir Yahudi ailəsini gətirdi, müsəlman elədi, özü də nümunəvi müsəlmanlardan elədi. Bax, belə adamlar da hünər sahibidir. Niyə? Peyğəmbər Salavatullah buyurdu ki, sizin davranışınıza baxıb İslamı qəbul eləyənlər, sizin davranışınıza baxın, müsəlmanlığa bağışlayın, müsəlmanlığa heyran olanlar yox, İslam'a yox, müsəlmanlığa heyran olanlar yoxdursa, o zaman öz imanınızı gözdən keçirdin, yəni müasir dinləyirsək, təftiş edin, özümüzü bir təftiş edin, əməllərinizi bir təftiş edin, əgər sizə heyran olanlar yoxdursa. Bax, onlar əvvəl o hərəkətinə görə ona heyran oldular. Heyran olanlar çönüb müsəlman oldular. Bu da çox böyük hünər sahiblərindədir. Naxçıvanda Sədərəkdə bir ruhani olub, Molla Sadıq. Naxçıvan cəmatı onu çox yaxşı tanıyır. Bu Naxçıvanı ermənilər atəşə tutanda, deyir, o kişi yeganə kişi idi ki, o kəndin yolu var idi, cığırı vardı, oradan gəlib gedirdi. Ermənilər atan vaxtında dik gedirdi, dik gəlirdi. Güllələr onun sağından, solundan yerə dəyirdi. Sədərəkli bir kişi danışıb mənə. O adamın belə, heç Əbbasın ətəyinə də deyir, güllədə keçmədi, dəymədi deyir. Hamısı sağına, solundan, başın üstündən keçirdi. Dik gedirdi, dik gəlirdi. Ermənilər özə də matqan piti, buna niyə güllə yaxın getmir? İman sahibi də Allah qoruyur. O, Molla Sadıq cavanlığında Türkmənistanda avtomobil elektrikliyi təhsilə alıb. Texnikum oxuyubdu. Deyir, gedirdim, mən də məsciddən namaz qıldım, gəldim. Orada bütün cəmat əhlüsü nə idi? Mən deyir, sakitcə bir tərəfə çəkilirdim, namazımı qılırdım, çıxırdım, gəlirdim. Deyir, bir dəfə də deyir, orada getmişdim namaz qılmağa, gördüm, deyir, ruhani oturub başda danışır, müayizə edir cəmata. Deyir ki, Cəbrail mələk Allahın əmrinlə gəldi yerə, Quran ayələri gətirmişdi, gəldi, Peyğəmbəri tapa bilmədi, gətirdi ayələri Əbu Bəkir verdi, dedi ki, Peyğəmbərə çatdırarsan, getdi. Əbu Bəkir də aparda ayələri Peyğəmbərə verdi. Deyir, mən də Qurandan qulaq asam, ancaq oradakı o cəmatki əhli sünnədə, orada o sözü mən onu deyə bilməzdim, etirazım bir tərəfəmizə. Çıxdım, deyir, belə məsciddən kənara, bilirəm də, deyir, ruhanın yolu hardan, evinə hardan gedir, gözlədim, axır gəldi. Gəldi, kəstim qabağını, salam verdim, dedim, mən Azərbaycandan gəlmişəm, burada tələbəyəm, təhsil alıram, Naxçıvan adlı bir yerdənəm, bir vilayətdənəm, özüm haqqında məlumat verdim, dedim, sənə bir sualım var, dedi, belə çox belə dayanır, belə özündən razı edir, buyur. Deyir, dedim ki, mən indi Naxçıvanlıyam, ancaq burada təhsil almam, indi əsas yerim, məkanım oradır. Allah Teala buyursa ki, Əzrail mələyə ki, get, Sadığın canını al, o getsə Naxçıvana məni tapmasa, nə olacaq, qayıdıb gedirəcək, yəni mən öz malisin canını alacaq. Deyir, mənə dedi ki, gizli danışma, Əzrail yaxşı bilir kim haradadır. Deyir, dedim ki, bəs yaxşı necə olur ki, Əzrail yaxşı bilir kim haradadır, mən haradayam. Amma Cəbrail mələk bilmir ki, Peyğəmbər haradadır, gəlib ayələr Əbu Bəkirə verir. Deyir, barmağını mənə silkələdi, mən də bir hədələdi, söndü, deyir, belə dodaq aldım, mırıldayam, çıxdı, getdi. O, lab gənc yaşlanan gözlüdür, Molla Sadığın o imanı ki var, o iman onu qoymur, ki qarşı tərəf nə isə yanlış eləsin, nə isə əysin o tərəf, bu tərəfə fikrin deyir, sözün deyir, amma indi ehtiyat edib, cavandı o vaxtı özdə telekomda oxuyanlar 8-ci sinif qutaq gedirdilər, onun 16 yaşıza doluq da belə, gedib o kütlərin içində etiraz eləsəkdi, bəlkə ona vaha başa gələrdi, ondan ki, hər halda bir təhlilə deyibdi, deyibdi, bax belə adamlar da, haqqı deyən adamlar da, hünər sahibləridir.